Türkiye Prezidenti Recep Tayyip Erdoğan rəsmi səfərə gəldiyi Macaristanda ölkənin baş naziri Viktor Orbanla görüşüb. Mətbuata qapalı keçirilən iki tərəfli görüşdən sonra Erdoğan ve Orban yüksək səviyyəli nümayəndə heyətlərinin danışıqlarında iştirak ediblər. Liderlərin qarşılıqlı hədiyyə mübadiləsi maraq doğurur. Belə ki, Erdoğan Macar baş nazirə TOG elektromobili, Orban isə Türkiye Prezidentinə at hədiyyə edib.